Bravo. Akşamınız xeyir olsun. Gözəl bizə baxan tamaşaçılarımız Space TV-də axşam-axşam bu gün fərqli gəlib. Hər gün olduğu kimi, hər həftə necə fərqli isə bu gün də elə fərqliyimizi qoruyub saxlamışıq. Bu gün özəl gündür, bu gün gözəl gündür, bu gün gözəl xanımların bayramıdır. Bizə baxan bütün Azərbaycan xanımları, bizə baxan, baxmayan hər birinizi təbrik edirik. Yaxşı ki, varsınız. Çünki siz xanımlar bizim həmişə gözəl olmağımıza, yaraşıqlı olmağımıza səbəbkar olan insanlarsınız. Bəzən küsürsünüz, bəzən inciyirsiniz, bəzən nazlısınız, duzlusunuz. Amma biz kişilər sizi hər halınızla qəbul edirik, məcburuq. Humay xanım, sizi təbrik edirəm. Ansamblımızın gözəl Humay xanım, sizin qızınız var, sizin övladınızı təbrik edirəm. Ailənizdə, ananızı, bacınızı, bütün xanımları təbrik edirəm. Burada olan bütün bəylər, hər birinizi, xanımlarınızı, bacılarınızı, analarınızı təbrik edirik, var olsunlar. Və başda Space televiziyasında bizim o qədər gözəl xanımlarımız var ki, Space TV-də çalışan bütün xanımları təbrik edirəm. Pult arxasında olan bizim efir rejissorlarımız, mənim Atəş bəyə salamlayıram, amma ailəsinin bütün xanımlarını təbrik edirəm. Xamis mənim dostum, dəyərli dostum, qardaşım, onun xanımını, övladını, Nəzrin balamızı. Təbrik edirəm. Allah bütün ailələri, bütün xanımları, bütün balaca balalarımızı qorusun. İçi də elə bizim övladlarımız, balalarımız qarşıq. Bəyaz instrumental ansamblı, sizi xoş gördük. Bugün də bizimlə bərabərsiniz. Afiq müəllim, xoş gəlmişsiniz. Çox sağ ol, İbrahim müəllim. İlk növbədə bizim bu verilişə dünyanın hər yerindən baxılır. Maşallah olsun. Və bütün dünyanın hər yerində olan Azərbaycan xanımlarını başda ilk növbədə bizim ansamblda Humay xanımı təbrik edirəm və bütün Azərbaycan qadınlarını 8 martın təbrik edirəm. Bugün bir təbrikimiz var. Və buradan mənim bacımın, Xalidənin ad günüdür və qızının gözəl balamızın ad günüdür. Onu da təbrik edirik. Gözəl balanı və Xalidə xanım, sizi təbrik edirik. Və bütün Səbrə bacını da təbrik edirəm. Çox sağ olun, hamını təbrik edirəm. Təqdim edək, hamısı tanışdır, bir daha təqdim edək. Humay xanımdır, gözəl kanon ifadçısı, Ramil gözəl gitarçılarımızdır. Hikmətdir, sintisator alətində, nağara alətində Kərimdir və qoşa nağarada da bizim Muraddır. Və səs rejissorumuz Seymur qardaşımız. Seymur bəy, çox sağ olun, təşəkkür edirəm. Dəstə özürləri, xoş gəlmişsiniz. Bugün bizə, hörmətli televiziya tamaşaçıları, axşam-axşam biraz fərqli olacaq. Axşam-axşam da bilirsiniz, poç qutusu rubrikası, 7-91 istək, qara qutu rubrikası olur. Amma bugün həmin rubrikaları son qoymuşuq, amma bugünlük. Çünki növbəti həftələr davam edəcək. Bugün 8 mart Beynəlxalq Xanımların günüdür. Qadınlar bayramdır. Elə istədik ki, Xamislə mən, rejissorumuz olaraq bildirdik ki, bugün konsert proqramı olaraq davam edək. Gözəl ifaçılarımız gələcək, öz təbriklərini çatdıracaq və gedəcəklər. Görək, elə bugün axşam vaxtıdır. Axşam vaxtı hədiyələrini alan olub xanımlardan yoxsa yox. Birazdan bildirəcək, mən StarKids-ə dərin təşəkkürümü bildirirəm. StarKids-in rəhbəri Mənzər xanımı salamlayıram, Mənzər xanımı da təbrik edirəm. Orada çalışan bütün müəllim heyəti var olun, sizi xanımlar təbrik edirik. Bugün buranı bəziyən Axçiçəyimə dərin təşəkkürümü bildirirəm. Axçiçəyim Azərbaycanda yeganə və təşdi, özəl və gözəl günlərinizi yadda qalan edir. Axçiçəyimdə çalışan bütün bəylərin xanımlarını, analarını, bacılarını təbrik edirik. Daha sonra isə Merinos Halıya təşəkkürlər. Merinosun da, orada da xanımlar çalışırlar. Hamısını təbriklər. Fabio Mezzo və Platin Suya Sulduz bəy. Sizin də xanımlarınızı təbrik edirik. İlk qonağımızın təqdimatına keçid alacağım. İlk qonağımız gözəl ifaçı, özü də gözəl, həmişə xanımlığını, xatınlığını qoruyan elə xanımlar günündə ilk təbrikə gəlib və öz ifası öz gözəl sözləri ilə də sizə təbrikini çatdıracaq. Yeganə Mürsəlova gəlir. Xoş gördük, bayramınız mübarək. Təşəkkür edirəm. Sizin də əzizlərinizin, ananızın, gözəl xanımınızın, qaynanızın və bütün Azərbaycan xanımlarının hamısını, gözəl Humay xanımı simasını bütün xanımlarımızın bayramı mübarək olsun. Hamısını Allah taala xoşbəxt eləsin, bəxtəvər eləsin. Dünyanın nə qədər gözəllikləri varsa, qoy bizim xanımlarımızın olsun. Elə siz də onların içərisində. Amin, amin. Thank you.
Buraxılışımız devam edir. Növbəti musiqili qonağımızı dəvət edəcəm. Növbəti qonağımız isə bəy ifaçımızdır. Bugün görək elə o hansısa bir xanımı öz təbrikini çatdırıb, hədiyə olaraq, söz olaraq və yaxud xanım olmasın, xanımlar olsun. Gəlsin, özü də açıqlamasını versin. Dəyərli ifaçı, gözəl dostumuz Rəvan Qarayev gəlir. Çox sağ olun dəvətə görə. Bayram günü bütün xanımlarımızı təbrik edirəm. Onlara uzun ömür, can sağlığı, ailə səadət arz edirəm. Novruz bayramını da təbrik edirəm. Qarşıdan gələn Novruz bayramımızı təbrik edirəm və bir mahnı təbrik edəcəm. Təbrik elədiyim bir kəs oldu bugün? Bugün təbrik elədiyim anam, bacım, belə qızlarım. Şəxsi bir həyatda hansısa bir xanımlar, özəl olaraq ona təbrik edirəm. Həqiqətən olmalı. Amma özümüzkiləri təbrik elədim də, evdəkiləri. Aha, necə təbrik elədim? Hədiyə olaraq yoxsa bir söz olaraq? Hədiyə, hədiyə. Ən yaxşı hədiyə indi, məsələn, siz ananıza aldığınız hədiyədən başqa Elşad Qarayev həyat yoldaşına da hədiyə alıb bugün. Hansı hədiyə daha yaxşı olur? Onu bilmirəm, nə alıb, onu görmədim. Soruşacam, axşam soruşacam.
Növbəti musiqili qovağımızı dəvət eləyək. O da gəlsin, öz təbrikini çatdırsın. Bir sualım da var görək. O sualı səmimi və düzgün cavab verəcək, yoxsa yox. Özəl ifaçı uzun illərdir Azərbaycan mədəniyyətinə, incisənətinə xidmət aparan bir müğənnidir. Raya Şəmkirli gəlir. Bayram mübarək. Çox sağ olun, çox sağ olun İbrahim, çox sağ olun, var olun. Mən də salamlayıram bizi efir qarşısında izləyən tamaşaçılarımızı və anamın simasında bütün anaların əllərindən öpürəm. Bütün analara mən uzun ömür, can sağlığı arz eləyirəm. Nə yaxşı ki, varsız deyirəm və eləcə də bütün Azər xanımların hamısını bu gözəl bayram münasibətlə təbrik edirəm və qadın xoşbəxtliyi arz edirəm İbrahim. Amin. Raya, bir sual verəcəm, amma səmmi cavab ver. 8 mart günündə uzun illərdir. Sən özün bilsən, mən səmmiyəm də. Səmmi də cavabindir. Görürüm də, bu səmmiyyətini burada görəcəm. Bəli. Ən bahalı hədiyən nə olub və qiyməti nə qədər olub? Mənim 8 martda, demək olar ki, indiyənə can da deyirsiniz, düzdür mü? Mənim, üzr istəyirəm, yenə deyirəm böyüklərdən, mənim balam, qızım, Səbinə. O mənə 8 martda bir dəfə elə hədiyə eləyib ki, onun dəyəri yoxdur da, özü mənim şəkilimi çəkib, inanırsınız? Yəni, ondan mənim üçün dəyərli hədiyə ola bilməz bu yer üzündə. İndi bu övlad hədiyəsidir, bir qarşı cinsdən, bəylərdən. Yox, qardaş, o sardan yarımamışam mən. Yarımamışam. Yox, yox, yarımamışam. Nə deyim, düzün deyirəm. Görürsən, sən sorursan, mən deyirəm. Bəlkə də ola bilərdi, mən razı olsam, kimlərdinsə hədiyə ala bilərdim. Amma razı olmamışam. Amma mən qəbul eləməmişam. Müəyyən səbəblər də var, da bilirsiniz. İndi o ürək nətərdir, boşdur, doludur. Boşdur, boş.
Verilişimizin sponsoru Star Kids Uşaq Evi Yaradıcılıq Mərkəzidir. Xırdalanda Respublika Dövlət Yol Polis İdarəsinin yaxınlığında Binəqədi şosesi döngə 2-də yerləşən 100 nəfərli müasir bu bağçada Rus və Azərbaycan bölmələri fəaliyyət göstərir. Burada siz övladlarınızın hərəkətlərini anban onlayn vasitəsilə izləyə, həmçinin açıq qapı günlərində dərslərində iştirak edə bilərsiniz. Starkistdə gündə 5 dəfə təbii məhsullarla qidalanma, tibbi müayinə, rəqs, logoped, psixoloq, ingilis dili kursları yüksək səviyyədədir. Bundan əlavə bağçada məktəbə qədər hazırlıq kursları peşəkar müəllimlər tərəfindən tədris olunur. Uşaqlarınızın asilə vaxtının səmərəli keçməsi üçün şəhərimizdə və şəhərimizdən kənarda ekskursiyalar təşkil olunur. Hörmətli valideynlər, övladlarınızın ünvanınızdan nəzarətçilər tərəfindən götürülüb bağçaya çatdırılması, bağçadan isə ünvanınıza çatdırılması bizim servis vasitəsilə həyata keçirilir. Star Kids, xoşbəxt gələcək bizimlə gələcək. Təşəkkürlər sponsorumuza. Növbəti musiqili qonağımıza keçid alaq. Bizi təbrişə gəlmiş axşam-axşamda ən yadda qalan verilişlərdən biri oldu ki, həmin insan burada gəldi, qonaq oldu və öz açıqlamaları və orada bir rubrika oldu ki, orada da sübut elədi ki, dostluq necə olur, əslində insanın dostu necə olmalıdır. Gözəl ifaçımız hər kəsin çox sevdiyi Manaf Ağayev gəlir. Manaf mənim, xoş gördük. Xoş günüzə gəldik. Abadın seyir olsun. Mən də bütün Azərbaycan xalqın 8 Mart Qadınlar Bayramı'ndan bütün qadınlarımızı təbrik edirəm. Başda Humay xanım olmaqla. Gördüm Humay xanım, sizi çox sevindim. Başda siz olmaqla bütün qadınları təbrik edirəm. Burada indi bizə baxan tamaşaçılar deyir ki, Manaf Ağayev gəlirsə, bizi niyə bir balaca da olsa muğamla analarımız, bacılarımızı təbrik eləmir? Hə? Hanan zəhmətindən böyüttün məni, hanan zəhmətinə qurbanam ayana. Hanan zəhmətindən böyüttün məni, hanan zəhmətinə qurbanam ayana. Nə dosta baş əydin, nə də düşmənə, Geniş rəyinə qurbanam anam, sən məni yaşadan canım sən ana, gözüm sən ana, ürəyim sən ayana. Uzun gecələr yuxsuz qaldın sən ayana. Uzun gecələr yuxsuz qaldın sən, Mən körpəykən olanda aynamış aldın ayağına Hərdən yatmayanda qadamı yaldın Hərdən yatmayanda aynamış aldın o Yuxsuz gecənə qurbanam ana Sən məni yaşadan canım sanana Yüzüm sən ana, ürəyim sən ayana, ürəyim sən ayana. Mananan yolunda qurbandır canım. Anacan istəyirsən, al bir günə, analdır qanım. İstəmirəm bu dünyada bir gün yaxsənsiz qanım. Sadə ürəyinə qurbanam ana, sən məni yaşadan canım sana da. Əziziyəm ana yeri, heç nə verməz vallah ana yeri. Əziziyəm ana mağlarım, hanıma yanan ağlarım, mən ölsəm. Mən ölsəm anam ağlar, yad qızı, yad oğlu, vallah yalan ağlar. Ay, dağ, ay, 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 ay,
yaxşı dedi, gözü dedi sevməni. Şuna bayıldım, iş ve gemse nazı dedi sev beni. İstərdim ki, geyimə görə təşəkkürümü bildirim Fabio Mezzo'ya. Binə Ticaret Mərkəzi 4-cü sırada yerləşir Fabio Mezzo. Əziz bəylər, elə 8 mart günündə siz də xanımınızın yanında daha da yaraşıqlı görünmək istəyirsinizsə, Fabio Mezzo'ya müraciət edə bilərsiniz. Şəxsən Elçin bəy sizi Fabio Mezzo'dan elə gözəl kostyumlarda, elə gözəl pəncərlərdə yola salacaq ki, özünüzü tanımayacaqsınız. Təşəkkürlər Fabio Mezzo və Elçin bəyin ailəsində olan bütün xanımları, analarını, bacılarını təbrik edirəm. Və təşəkkürüm var
olar saç düzümümə görə. Dəyərli dostum, Platin Studiyanın həm rəhbəri, həm də orada çalışan Sulduza təşəkkürümü bildirəm. Bugün də saçımda, saqqalımda müəyyən dəyişikliklər elədi və məni çəkilişə, verilişə yola saldı. Təşəkkürlər Sulduza, ulduzların seçimi yalnız Sulduzdur. Mən də Sulduzun buradan təbrik edirəm Maya xanımı, anasını təbrik edirəm, əllərindən öpürəm. Var olun ki, elə bir övlad yetişdirmişsiniz, böyütmüşsünüz. Həqiqətən Sulduz dəyərli oğlandı. Təşəkkürlər Sulduza. Təşəkkürüm var. Ax çiçəyimə, ax çiçəyim, sizə dərin təşəkkürümü bildirirəm ki, özəl və gözəl günlərinizi daha da gözəlləşdirmək istəyirsinizsə, ax çiçəyim yeganə sizin gününüzü gözəlləşdirəcək məkandır. Ax çiçəyim sizin xatirənizdə iz buraxacaq həm gülləri ilə, həm bəzəkləri ilə. Yaddaşlarda qalacaq ax çiçəyim. Elnur bəyə, Hacı bəyə dərin təşəkkürümü bildirirəm. Starkitsə dərin təşəkkürüm var. Starkits uşaq bağçası. Sizə təşəkkürlər, Starkitsin rəhbərinə dərin təşəkkürümü bildirirəm və bayramını təbrik edirəm. Orada çalışan bütün müəllim heyəti sizin bayramlarınız mübarək olsun. Dəyərli valideynlər, siz də nəinki endirim günlərində, fevral və mart aylarında bildirmişdim, endirim var. Elə bundan sonra da mart ayıda artıq siz gedib qiymətlərdə olan endirimlərdən yararlanın. Gündə 4 dəfə təbii qidalar, təbii məhsullarla qidalanma və ingilis dili, rus dili, Azərbaycan dili peşəkar müəllimlər tərəfindən öyrədilir. Evinizdən bağçaya çatdırılması, bağçadan evə çatdırılması isə xüsusi avtomobil var ki, çatdıracaq, siz rahat işinizdə olarsınız. Təşəkkürlər, Star Kitsə. Merinosa dərin təşəkkürümü bildirirəm. Merinos, yaşadığınız hər yerdə Merinos xalça fabrikası satış mağazasında kampaniyalar var. Evinizdə olan köhnə xalçaları gətirirsiniz, əvəzinizdə bəyindiyinizi aparırsınız. Merinosda da belə bir sizin üçün kömək var ki, əziz analar, əgər istədiyiniz xalı var ki, amma övladınızı qoymağa bir yer tapmırsınız, onu Merinos öz avtomobili ilə gəlir, ora daya yerləşdirir, sizin evinizdə dayanı qoyur, sizi aparır, siz gedirsiniz, xalını seçirsiniz, daha sonra sizi evə çatdırıb dayələrini aparırlar. Həmçinin cehizlik kampaniyası da davam edir ki, qonaq otağı üçün xalça alınır, yataq və mətbəx xalçası, mətbəx xalçası hədiyyə edilir. 055-318-2004 nömrəsində əlaqə saxlayın. Arxada gördüyünüz bu xalı var ki, operatorlarımız göstərir hal-hazırda sizə. Siz də əzizlərinizin, sizə doğma olan insanların, sevdiklərinizin rəsmini bu xalı üzərində görmək istəyirsinizsə, Merinosa bir zəng yetər ki, o zəngi eləyin və şəkilləri göndərin. Rəsmləriniz həmin xalıda olsun. Növbəti musiqili qonağımızı dəvət eləyəcəm. Növbəti qonağımız da gözəl bir saz ifaçısı, aşıqdır. Bizim axşam-axşamda qonaq olub, o şeirləri, sazlı sözlü şeirləri hər kəsin ürəyini oxşuyub. Bugün də bayram buraxılışımızda yenə xanımlarımızı təbrikə gəlmiş mənim dəyərli dostum, aşıq Elçin gəlir. Aşıq Elçin, xoş gördük. Axşamı xeyir. Çox sağ ol, qardaş. Allah razı olsun və mən sizi salamlayıram. Dəyərli, gözəl musiqisi qardaşlarımı salamlayıram. Səməd Vurğunun bir Acun poeması var. Aha. Orada Əmirxan Acuna deyir ki, qadın işləməli deyil. Qadın evdə oturmalıdır. Qadın nədir, bəstəkar nədir, işləmək nədir? Deyir, xeyr, elə deyil. Acun deyir ki, bəstəkar da, filosof da olur qadınlar. Kişilərdən heç də geri qalmayır onlar. Və deyir, qız dünyaya gələndə çoxlarına dərd olur. Amma unutmaq lazım deyil ki, oğullar var namərd, qızlar da var mərd olur. Eşq olsun mərd xanımlarımıza, mərd analarımıza, mərd bacılarımıza. Bugünkü gün münasibətlə təbrik edirəm. Bütün qadınları təbrik edirəm. Baxmayaraq ki, bugün də həm də mənim də ad günümdür. Hə, doğrudan amma... bugün. Top demişdim, gətir. Demişdim, biraz tələsik oldu. Ona görə Elçin... inşallah... Al günü şərəfinə bir musiqi səsləndirin. Təbriklər Elçin. Çox sağ ol, qardaş. 30 yaşım oldu. Ay, maşallah. Gələn 8 martda saxlanma, evlən, ailə qur. İnşallah, inşallah. Deyir, aşiqəm qurbanıdır, adının qurbanıdır. Ana saçının ağarması evladlarının qurbanıdır. Analar evladı yolunda saçlarını ağardırlar. Eşq olsun bizim gözəl mərd analarımıza. Mən də sənin ananın əllərindən öpürəm, var olsun. Sənin kimi oğul, qardaş, tərbiyəli, savadlı bir oğul Azərbaycanımız üçün yetişdirib, sən də Azərbaycanımızın incəsənətinə düzgün xidmət aparırsan. Thank you.
çiçəkdə gül damar. Rəngi sənin yanağının hansı çiçəkdə gül damar. Şirinliyi söhbətinin hansı ağızda dil damar. Şirinliyi söhbətinin hansı ağızda dil damar. Növbəti musiqili qonağımız sizə gəlib bizə öz təbrikini çatdırsın. O da gözəl xanımdır, gözəl, göyçək bir xanımdır. Uzaqlardan gəlib, amma bizim bayram buraxılışlarımızda, bizim verilişlərimizdə çalışdığı qədər iştirak eləyir. Hal-hazırda dəvət eləyəcəm. Mehriban Aslan gəlir. Xoş gördük, bayramınız mübarək. Çox sağ olun. Necəsiz? Xoş görüşdük, necəsiz? Sağ ol, biz yaxşı. Sən necəsən? Mən də yaxşıyam, mən də bütün xanımların 8 Mart münasibətlə təbrik edirəm. Başda öz anam olmaqla bütün xanımlara uzun ömür, can sağlığı arzulayıram. Qadın xoşbəxtliyi arzulayıram. Hələ yox. Həyat yoldaşından hələ gözləyirsən. Hələ gözləyirəm. İşi değil, yürek ister her ne
Verilişimizin sponsoru Star Kids Uşaq Evi Yaradcılıq Mərkəzidir. Xırdalanda Respublika Dövlət Yol Polis İdarəsinin yaxınlığında Binəqədi şosesi döngə 2-də yerləşən 100 nəfərlik müasir bu bağçada Rus və Azərbaycan bölmələri fəaliyyət göstərir. Burada siz övladlarınızın hərəkətlərini anban onlayn vasitəsilə izləyə, həmçinin açıq qapı günlərində dərslərində iştirak edə bilərsiniz. Starkistdə gündə 5 dəfə təbii məhsullarla qidalanma, tibbi müayinə, rəqs, logoped, psixoloq, ingilis dili kursları yüksək səviyyədədir. Bundan əlavə bağçada məktəbə qədər hazırlıq kursları peşəkar müəllimlər tərəfindən tədris olunur. Uşaqlarınızın asilə vaxtının səmərəli keçməsi üçün şəhərimizdə və şəhərimizdən kənarda ekskursiyalar təşkil olunur. Hörmətli valideynlər, övladlarınızın ünvanınızdan nəzarətçilər tərəfindən götürülüb bağçaya çatdırılması, bağçadan isə ünvanınıza çatdırılması bizim servis vasitəsilə həyata keçirilir. Star Kids, xoşbəxt gələcək bizimlə gələcək. Təşəkkürlər sponsorumuza. Növbəti musiqili qonağımızı təqdim edəcəm. O da Azərbaycan musiqisinə, Azərbaycan incəsənətinə öz səsi ilə gözəllik qatan, neçə illərdir xidmət aparan bir insandır. Həqiqətən sevilir, seçilir və muğamlarımızı da öz gözəl səsi ilə gözəlliklə ifa edir. Dəyərli xanım, bugün öz bayramında bütün xanımları təbrikə gəlmiş Bahar Lətif qızı gəlir. Bahar xanım, bayramınız mübarək. Hər kəsi öpürəm. Mikrofona. Bütün xanımların 8 mart bayramı münasibətlə ürəkdən təbrik edirəm. Bütün dünya xanımlarını təbrik edirəm. Çünki bu həm anaların, ümumiyyətlə, lap balacadan tutmuş, ən qocasına qədər, ən yaşlısına qədər xanımların bayramı mübarək olsun. Və arzum budur ki, bütün xanımlar xoşbaxt olsunlar, bütün xanımlar ana olsunlar, bütün xanımlar gözəl gəlin olsunlar, gələcəyə gözəl ana olsunlar. Amin inşallah. Amin inşallah. Bahar xanım bugün hədiyə aldı. Hələ yox, hələ hədiyə axşam olacaqdır. Axşam, əsas o. Gecə saat 1-də yəni, 1-də. Bizdə, yəni adət belədir ki. Sizə 8 mart deyil də, 9 mart. Axşam da 12-ni keçir. Hə də, artıq 12-ni keçir, nəsə 9 olur.
Növbəti qonağımız da bizim həmin vaxta qonağımız olub. Mən uzun illərdir tanıyıram həmin adamı. Sumqayıt şəhərində yaşayır və ifalarını da hər dəfə çalışır ki, bütün televiziyalarda çatdırsın. Alim İskəndərli gəlir. Buyurun. Xoş gördük Alim əm, axşamınız xeyir. Xoş gəldin. Xoş gördük İbrahim. Necəsiz? Çox sağ olun, təşəkkür edirəm. Deyəsiz, bir çox keyfiniz yoxdur. Salamlayıram. Biz də salamlayırıq, sizi salamlayırıq. Keyfiniz yoxdur, deyəsən bugün çox xərc çəkmişsiniz 8 mart günündə. Xərcə çox düşmüşsünüz, qaş qabaqlı gəlmişsiniz. Sən əziz qardaşımızsan, çox sağ olun, təşəkkür edirəm sənə və xamiz qardaşımıza. Bugün 8 mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə mənim bilirsən ki, gözəl bir mahnım var. İlk dəfəsində siz də burada müşahidə elədilər və ifa elədik. İfa elədik və nazlı-nazlı çox sevinirəm ki, bugünə yenə təsadüf edilir bu mahnı və bütün bizim xanımların, qadınların, əzizlərimizin şərəfinə səslənib və bugün də onu səsləndirəcək inşallah.
Növbəti qonağımızı təqdim eləyəcəm. Bu gün də gəlib elə xanımdır. Gözəl xanım uzaqlardan gəlib. Tovuzdan gəlib bu gün bizə təbrikə. Gözəl ifaçıdır, gözəl xanımdır. Həqiqətən o mahnıları mənə göndərəndə deyirdim, sənin səsin gözəldir. Sən çıx artıq efirlərə. Turanə Tovuzlu gəlir. Hoş gəlmisiniz. Bayramınız mübarək. Çox sağ olun. Təşəkkür edirəm İbrahim bəy dəvətinizə görə. Çox sağ olun. Necəsiz? Yaxşıyam. Uzaqlardan gəlmisiniz. Bəli. Oralarda nə var nə yox? Əladır hər şey. Mən də ilk öncə öz anamı təbrik edirəm İbrahim bəy. Sizin ananızı təbrik edirəm. Var olun. Bütün Azərbaycan analarını təbrik edirəm. Can sağlığı arzu edirəm. Özümə də ki qadın xoşbəxtliyə.
növbəti qonağımızı təqdim eləmək istəyirəm. Növbəti qonağımız da bayram ərəfələrində bizim qonağımız olub. Bir çox ifalarını səsləndirib, saz da gözəl ifa eləyir. Bir şeirlər deyir ki, yaşı az olsa da mən həmişə demişəm. Elə is şeirlər deyir ki, gəl görəsən. Sevgidən deyir, məhəbbətdən deyir, ayrılıqdan deyir. Bu gün isə yəqin ki, sevgidən oxuyacaq bizim üçün. Sevgidən deyəcək bizim üçün. Aşıq qoca gəlir gözəl bir musiqi ilə. Xoş gördük sizləri, salamlayırıq, axşamınız xeyir olsun. Biz izləyən bütün Azərbaycan xalqını salamlayırıq, xanımlarımızın bayramını təbrik edirik. Necəsən? Və bu gözəl bayramda sizləri salamlayırıq. Çox sağ olun, siz yaxşı olasınız. Bayram günündə xanımlarımıza bir şeir səsləndir, görəyək. İnşallah, gözəl bir ifa, gözəl bir şeir. Təbrik edək xanımlarımızı və öz anamı da təbrik edirəm, oradan əllərindən öpürəm. Necə də bütün xanımlarımızı. Var olsun. Buyur, qoca. Bir məclisdə iki süfrə düzəlir. Biri halal, biri minnət, seç götür. Axirətdə iki qapı gözləyir. Ya cəhənnəm, ya cənnət, seç götür. Heç inanma, dünya puçdur, yalandır. Şah sarayı bircə anda talandı. Sənin üçün ikicə ad var, qalandı. Ya rəhmət, ya da lənət, seç götür. Telman, oxu al müqəddəs kitabı. Özün üçün dərk et haqqı hesabı. İkicə sözdür bir sualın cavabı. Ya hörmət, ya da töhmət, seç götür. Ya hörmət, ya da töhmət, seç götür.
Növbəti musiqili qonağımızı təqdim eləyək gəlsin. Gözəl xanımdır, gözəl səsi var. Həqiqətən bu xanımı mən bu yaxınlarda tanımışam, amma səsi çox gözəldir. Gəlib bu gündə elə öz günündə, öz bayramında öz təbrikini çatdırsın və ifasını da səsləndirsin. Nicar Şakir qızı gəlir. Nicar, axşamı xeyir. Təşəkkür edirəm. Bayramı mübarək. Çox sağ olun, minnətdaram. Mən də Azərbaycan xalqının bütün xanımlarını təbrik edirəm. Təbii ki, Space telekanalının bütün xanımlarını, burada çalışan xanımlarını təbrik edirəm. Mən də sənin ananı, bacını təbrik edirəm. Çox sağ olun, öz analarımı təbrik edirəm. Şəhla xanımı, Mehriban xanımı. İki anam var. Bacımı, bəli. Qaynana da anadır. Bəli, bəli. Nə vaxtı o, növbət 8 martda saxlama. İnşallah. Öz bacımı təbrik edirəm, Aytaç xanımı, Könül xanımı və onun anası Sevinç xanımı, Tamara xanımı təbrik edirəm.
Növbəti qonağımızı təqdim edək. O da gəlib bizi təbrikə və əsasən də xanımlarımızı təbrikə. Axşam-axşamın bayram buraxılışına gəlmiş. Gözəl mahnısını da bizim üçün səsləndirəcək. Elmin Ülvi gəlir. Hər vaxtınız xeyir olsun. Xoş gördük. Xoş günüzə gələk. Necəsiz, yaxşısınız? Şükür olsun Allaha. Xoşamışsınız, biraz gəl yaxına. Bu bayramda əhval ruhiyyə necə olmalıdır? Xüsusilə də ki, xanımlarımızın günündə. Mən bütün Azərbaycan xanımların salamlayıram və təbrik edirəm bu gözəl gün münasibəti ilə. Allah Teala hər bir xanımıza can sağlığı versin. Qara-qara gözlü yar, kinin dilli sözlü yar. Qara-qara gözlü yar, kinin dilli sözlü yar. Əkdiyim çiçəklərin arasında bitəydim. Qara-qara gözlü yar, kinin dilli sözlü yar. Bir an dönüb laləyə, qapınızda bitəydim. Qara-qara gözlü yar, kinin dilli sözlü yar. Oyadaydım hər səhər, şirin yuxudan səni. Sana olup gidirem, şemlere pervane olup gidirem, mendeli divane.
Növbəti musiqili qonağımızı təqdim eləyək. Musiqili qonaqlarımız daha doğrusu. Özü bir dəfə tək gəlmişdi bizim yeni il ərfəmizdə, amma indi duet ortağı ilə bərabər gəlib. Gözəl xanımdır, gözəl ifaçıdır. Bugün də elə onun günüdür. Gəlsin elə biz də burada təbrik eləyək. Özü özünlə təbrik eləsin, daha sonra ifasını işləyək. Günel Tovuzlu və duet ortağı Məhəmməd Cəliloğlu gəlir. Xanım, xoş gördük. Bayramınız mübarək. Təşəkkür edirəm yenidən dəvətiniz üçün. Çox sağ olun. Minnətdaram. Başda böyüklərimiz olmaq, qadınlarımız olmaqla bütün anaları, bacıları, qaynanaları, gəlinləri və balicə qızlarımızı təbrik edirəm. Bayramlarımı çox ürəyindən dedin, ha? Əlbəttə qaynanam da var da. Niyə də deməyim ki? Əlbəttə niyə istəməyim ki? Yola gəlsən. Niyə getməyim ki? Sevdiyim şəxsin anasıdır. Niyə də getməyim ki? Allah canını sağ olsun. Bayramlarım mübarək olsun. Anamın, qaynanamın, bütün Azərbaycan qadınlarının, Türk dünyasında yaşayan qadınların bayramı mübarək olsun. Məhəmməd, buyur sən. Təşəkkür edirəm İrahim bəy. Minnətdaram. İnşallah verilişiniz daima uğurlu olsun. Bizlər də öz adımızdan 8 mart qadınlar günü münasibətilə bir daha xanımları təbrik edirik. Hər zaman xoşbəxtlik başlarının tacı olsun inşallah. Sən mənim sən, sən mənim sən, hər kəs duysun, aləm bilsin.
Növbəti musiqili qonağımızın təqdimatına keçid almaq istəyirəm. Növbəti qonağımız isə bizim gözəl ifaçımız, Respublikamızın əməkdar artisti, savadlı ifaçı Nüşabə Ələsgərli gəlir. Çox sağ olun, xoş gördük sizi. Bəli, mən də sizin televiziya vasitəsilə, sizin veriliş vasitəsilə bütün dünyada yaşayan bütün xanımları, qadınları və əlbəttə ki, başda da öz analarımız, bacılarımız, Azərbaycan qadını olmağı ilə 8 Mart bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Onlara can sağlığı, ailə səadət arzu edirəm. Yalnız
Davam edirik növbəti qonağımızı dəvət eləyəcəm. Növbəti qonağımız isə gözəl ifaçıdır. Həmişə öz səsi ilə yaddaşlarda qalmış. Bu gün də o səsi bizim bugünkü 8 mart günündə Ərmağan eləməyə gəlmiş Respublikanın əməkdar artisti Zakir Əliyev gəlir. Zakir mənim, xoş gördük. Sağ olun, hər vaxt xeyir olsun. Xoş gördük sizləri. Necəsiz? Əla. Bugün xanımların bayramını təbrikə gəlmişsiniz. Sizin bəli, də ailənizdə olan bütün xanımları təbrik edirik. Çox sağ olun, var olsunlar. O xanımlar kişilərin nə qədər arxasında, nə qədər yanlarında dayanırlarsa, kişi o qədər güclü olur. Bəli. Düzdür? Düzdür. Mən bütün anaları, bacıları efir vasitəsilə ürəkdən təbrik edirəm. Hər kəsə can sağlığı arzu edirəm və doğrudan da xanımlar kişinin başının tacıdır. Evin bəzəyidir, ruzisidir və mən onu deyim ki, hər bir kişi məncə təsdiq eləyər ki, evdən çıxanda xanımın xeyir duası olmalıdır. Mən onu, məncə də. Yəni, xeyir dua olmayanda, evdən çıxanda gedirsən, işlərin düz gəlmir. Təsdiq eləyirsiniz, qardaşlar? Mən təsdiq eləyirəm. Mən 100% təsdiq eləyirəm. Elə o cürdür. Ona görə hər bir evin bəyi öz xanımının da xeyir duasını almalıdır. Bəli. Hər kəsə can sağlığı arz edilən və xanımlara evlərinin xanımı olsunlar və toy büsat quran ailələrə sağlam ailə arz edirəm. Təbii ki, dünyasını dəyişən anaların da Allah ruhunu şad eləsin. Şirinim şəkərim, nazını çəkərim. Şirinim şəkərim, nazını çəkərim. Kimsəyə verməm səni, mənim sən mənim. Özgəyə verməm səni, mənim sən mənim.
şekerim, nazını çekerim. Şirinim şekerim, nazını çekerim. Kimseye vermem seni, benim sevme. Özgeye vermem seni. Şirinim şekerim, nazını çekerim. Şirinim şekerim, nazını çekerim. Kimseye vermem seni, benim sevme. Özgeye vermem seni, benim sevme. Sazlı sözlü bir xanım qonağımız var. Aşıqlardan gözəl xanım. Sazı, sözü gözəl. Bu yaxınlarda da axşam-axşam da bir partlayış elədi ki, gəl görəsən, bu gün də gəlib öz gözəl səsini bir daha ərmağan eləsin xanımlarımıza. Təbrikə gəlmiş Aşıq Telli Borçalı. Hoş gördük. Bayramı hoş gördük mübarek. Sizleri. Bayramlarımız mübarək. Deyirəm ki, bax bu gözəl gündə, ayda hər birinizə əvvəla can sağlığı arzulayıram. Sizləri salamlayıram. Hər kəsin evində çoxlu-çoxlu, bol-bol ruzi bərəkət arzulayıram. Heç vaxt neyim, ne deyim deməyəsiniz. Gülüşündə güllər açdı könlümüz. Gözəl dünya, gözəllərin var olsun. Vurğunu da, yorğunu da biz olduq. Gözəl dünya, gözəllərin var olsun. Neçə dəfə pəncərədən daş gəlib, neçə dəfə xumar gözdən yaş gəlib. Sevən kəslər Allaha da xoş gəlib. Gözəl dünya, gözəllərin var olsun. Qız çiçəkdir, o çiçəkdə şehmənəm. Qız çəməndir, o çəməndə mehmənəm. Gözəlliyə 5-10 günlük mehmanam. Gözəl dünya, gözəllərin var olsun. Əcəl ömrü zəmi kimi bitsə də, şərvət bilib bir qurtuma içsə də, İbrahim, vaxtlı vaxtsız zəlimxanlar köçsə də, gözəl dünya, gözəllərin var olsun. Bütün gözəlləri təbrik edirəm. Azərbaycan xanımların hər birisi gözəldir. Eşq olsun.
Növbəti dəyərli səs gəlib bizim xanımlarımızı təbrikə. O da Azərbaycan musiqisinə, Azərbaycan estradasına uzun illərdir düzgün xidmət aparan insanlardandır. Dəyərli dostumuz, gözəl ifaçı Nazim Pişyarı gəlir. Mənim axşamınız xeyir, xoş gördük. Axşamınız xeyir olsun, salamlayıram həm musiqiçilərimizi, həm bizi izləyən tamaşaçıları və bütün yaradıcı heyəti salamlayıram. Xanımların günündə siz də bir təbrikinizi çatdırın xanımlara. Xanımlar, xanımlarsız bir günümüz olmasın. Mən analarımız başda olmaqla, heç bir ananı ayırmaq istəmirəm. Analarımız başda olmaqla, balalarımız başda olmaqla, bacılarımız başda olmaqla hamınızın bayramını təbrik edirəm. Sizə xoş-xoş arzularımı çatdırmaq istəyirəm və qoy təbəssüm üzünüzdən əski olmasın. Olubdur qala Təşrif buyuranlarda istəyir qala Məskəni olmusam artıq çox milyonlarım Sənlə yaşayır doğmalarım Əzizlər başımızı tayin küləklər Tarixdir burada bu köhnə məhlələr Məskəni olmusam artıq Çox milyonlar Sənlə yaşayır Qorxmalarım Akı-akı Səslənir hər yerdə Bakı sən Gözəlsən qəzəldən Bakı həyat Gözləyir bizləri Gözəllər şəhəri Şəhərlər gözləri Bakı-akı Səslənir hər yerdə Sen yüzersen kazadan Vakit her an gözleyin bizleri Gözeller şehri, şehirler güzeli Karşılar doğması tek hemen konakı Bizler Bakı'nın olmalıyız dayağı Güneşleş Bakı'dan saçır Azərbaycana Bizi almasan sen koynuna Bakı'da şehir vardı köhne ve tezel Bura gelen konaklar ister ha gezer Güneşleş Bakı'dan saçır Azərbaycana Bizi almasan sen Sen ezelden Bakı her an Gözleyin bizleri Gözeller şehri Şehirler güzeli Bakı bakı Seslenir her yerde Bakı sen Güzelsen ezelden Bakı her an Gözleyin bizleri Gözeller şehri Şehirler güzeli Doğma küçələr, əyri yürü dalanlar Bağçalı ev tükənlər, göydələndə qalanlar Xəzərin sularında nazlanan sahili var Bakının öz rəngi var, Bakının öz dili var Petramontin qədirli, Yasamal Alatava Neçə-neçə nəsillər Bakıda tapıb yuva Flame Towers, Hilton, Buddha Palace Keçmiş və gələcək, burada ayım olmaz Bakı, Bakı, səslənir hər yerdən Bakı sən, gözəlsən əzəldən
Paki sen, gözelsen ezelden. Paki her an gözlerir bizleri, gözeller şehri, şehirler güzeli. Bayram buraxılışımız devam edir. Növbəti xanım qonağımız var ki, o da təbrikə gəlib və öz təbrikini çatdıracaq. Gözəl ifaçıdır. Bu yaxınlarda, axşam-axşamda sonuncu dəfə qonaq olanda da gözəl ifalarını səsləndirdi, açıqlamalarını verdi. Bu gün də gəlsin, görək bir açıqlama da mən soruşacağım ondan. Gəlir gözəl ifaçı Mənzurə Musayeva gəlir. Xoş gəldin, ay Mənzu, darıxmışdım sənsin. Ay, sizin axşamınız xeyir olsun. Bayramın mübarək. Axşam-axşamda çox sağ ol. Mən də bütün xanımları təbrik edirəm. Bu günləri ən azından bir çiçəklə bir kişi onları sevindirsin. Yaxşı. Aha. Bir kişi olaraq, bu gün mən səni... Demədim, sən mənsin. Yəni ki, fərqin evdəki xanımları... Fərqin əliş, gələk həyat yoldaşı sevgili olsun, dost ola bilər. Hə, nə olar. Çox sağ ol. Bəlkə də elə bugün yeganə bir insan sanki sən verdin mənə bu çiçəyi. Çox sağ ol, təşəkkür edirəm. Thank you.
verilişimizin artık son dəqiqələrini yaşayırıq. Görürsünüz burada. Rejissorumuz göstərin. Hamısı polis formasında. Bu Azərbaycan polisi deyil. Amerika polisidir. Gəliblər təbrikə. Azərbaycanda deyirəm də ən ilk qruplardandır ki, sevildilər, seçildilər. Daha sonra bir çox qruplar yarandı belə fərqli obrazda, amma ilkləri Meriband oldu. Meriband, xoş gördük sizi. Sizin də ailənizdə xanımların hamısını təbrik edirik. Dostlarınızı, ətrafınızda olan bütün xanımları var olun. Bugün də siz fərqli bir obrazda, fərqli bir geyimdə xanımlarımızı təbrikə gəlmişik. Cavadla başlayacaq. Cavad, xoş gördük səni. Və sən də öz qrup üzvlərinizi təqdim elə. Buyur. Axşamınız xeyir. Xalqımızı salamlayırıq. Qadınlarımızı təbrik edirik. Nadir, saksafon ifaçımız. Xoş gördük, Nadir. Ramin, sən baraban, zərb alətləri ifaçısı, Ülfət, trombon ifaçısı və Orxan, truba ifaçısı. Xoş gördük hər birinizi. Xoş gördük. Biz də istəyirik musiqimizlə qadınlarımızı təbrik edək. Hansı musiqi? İcazənizdə. Geyiminizə uyğundur. Bakının qızları. Biz elə burada sağollaşaq. Meriband öz musiqisi ilə sağollaşacaq. Dəyərli bizə baxan tamaşaçılar, əsasən də xanımlarımız, hər birinizi təbrik edirik. Bu 8 mart sizə bu gündən etibarən kimin ki ürəyində arzusu var idi, elə bu gün 8 martda arzunuz yerinə geçsin. Növbəti gün həftədə görüşəcəyik sizlə. Artıq Novruz ərəfəsi yaxınlaşır. Novruz ərəfəsində də möhtəşəm bir bayram buraxılışımız olacaq. Bizə baxın, axşam-axşam həmişə çalışır ki, öz komandası ilə sizin könlünüzü, ürəyinizi xoş eləsin. Növbəti həftədə axşam-axşam da görüşərik. Sözü verirəm Meribəndə. Buyurun.
Bravo!